Dəyişkən hava şəraiti bazara necə təsir edəcək? Meyvələrin qiymətində artım müşahidə olunacaqmı? Məlum olduğu kimi fevral ayının sonundakı şaxtalardan sonra bir neçə gün ərzində havanın temperaturu 25-30 dərəcəyədək yüksəldi. Təbii olaraq bu ərəfədə ağaclar tumurcuqlamağa başladı. Bəzi ağaclar isə çiçək açdı. Lakin ardınca havanın hərarəti yenidən 0 dərəcəyədək enmiş oldu. Havaların bu qədər soyuması bitkilərə və məhsuldarlığa da ciddi təsir göstərib. Gündəm xəbər Baku TV-nin mövzu ilə bağlı hazırladığı reportaja istinadən xəbər verir ki, bağ sahibləri bildirir ki, hava belə olduğuna görə çiçəklər yanıb. Təxminən 70% şaftalı və ərik ağacından məhsul gözləmirlər. Çiçək töküləndən sonra ağac yenidən yarpaqlamağa başlayır, amma məhsulu olmur deyə bağ sahibi bildirib. O həmçinin əlavə eləyib ki, məhsuldarlığın az olması səbəbindən meyvələrin qiymətinin bazarda bahalaşması da müşahidə ediləcək.